Salam, har vaxtınız xeyirli olsun. Masazırda birinci ərazı marketə yaxın, yəni birinci ərazı marketin arxa tərəfində, təqribən 569 nömrəli marshrutdan 200 metr aralı məsafədə 4 otaqlı həyət evi satışdadır. Yəni ev masazıra girişdə yerləşir. Bax, bura yoludur və bu sağ tərəfdən 200 metr aralıda avtobus dayanacağı yerləşir. Bura evin giriş qapısı. Bu səhəyyəti bir maşın həyətinə yerləşir. Ev tam təmirli vəziyyətdədir, sahibi tərəfindən satılır. 4 tərəfi qoşa daşla təşkil edilmiş, fundament qarkas betonludur və göründüyü kimi də evin üz qabığı bax belə ağlay daşlarla üzlənmişdir. Həyəti daş döşənibdir, kürsülüdür. 3-4 daş yerdən kürsülüdür və bu evin yan tərəfindən də bax belə bir yeri var ki, burdan da yəni bax zil zəmiyə keçməyə yeri və orada da e, həyətdə bir ayaq yolu yerləşir burada evin həyətini göstərim və bir şey də qeyd edim ki, pəncərləri artıq dəmir barmaqlarla vurulub. Yəni yaşayışlı evdir. Qaz, su, işıq daimidir. Həyətində bax belə bir su kranı qoyulub. Ev çox təmirli və çox səliqəli bir evdir. Həyət də bax göründüyü kimi belə çox gözəl, səliqəli bir həyətdir və trap xətti. Quruntuların axması üçün bir trap xətti burada yerləşir. Biri isə bax burada yerləşir. İndi isə evə daxil olaq. Evə daxil olduqda bax belə bir geniş salon otağı yerləşir. Qeyd etdim kimi ev 4 otaqdan ibarətdir. Ev sahibi evi əşyaları ilə birlikdə, yəni satmaq istəyir. Yəni görünən bu əşyaların hər biri də yenidir. Evin bağ təmirli, çox gözəl səliqəli təmirli bir evdir. İran peci var, evi yəni isitmək üçün. Əşyalarla birlikdə ev satmaq istəyirlər. Döşəməsi laminatdır. Bax burdan girişdən sonra bax belə bir dəhliz açılır ki, burdan da artıq otaqlara üç otaq yerləşən əlavə. İlk öncə bax bu sol tərəfdə belə bir qonaq otağı, salon otağı yerləşir. Evin göründüyü kimi də təmirli, çox gözəldir, səliqəlidir. Kombi aparatı var, yəni kombi bax işlək vəziyyətdə, radiator burda. Ev tam yaşayışlı bir evdir. Bura geniş bir salon otağı. Və bu qarşıdakı da iki yataq otaqları yerləşir. Bax bura isə bir yataq otağı. Əşyaları e, alıcı ilə razılaşmaq olar. E, bəlkədən də razılaşıb əşyasız da ev almaq olar. Bu evin yəni e, bir dəqiqə qeyd etdim ki, evin sənədləri qeydiyyat yolu ilə satılır esciz layihəsi var. Yəni ev sahibləri evə qeydiyyatdadılar. Bura isə mətbəxi. Buna mətbəx mebeli. Dəmir barmaqlıqlar da, yəni qolub bura isə evin yan tərəfinə baxır. Öz həyətinə baxır. Göründüyü kimi otaqların hər birinə də gün işığı düşür. Və hamam otağı. Yəni həyətdə də bir hamam otağı var idi. Burada da evin içində də bir hamam otağı var. Metro kafeledir. Bu evin başlanğıc qiymətini ev sahibi, yəni bu vəziyyətdə evi 65.000 manata deyir. 65.000 manat, yəni indi əşyalarla birlikdə qalan işləri isə ev sahibi ilə razılaşmaq yəqin ki, olacaq, həm qiymətində, həm əşyalarında. Bu ev haqqında və digər başqa evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha dolğun məlumat əldə edə bilərlər. Hər kim olarsa Allah xeyrini versin.